yerleşim baş sponsoru İtalyan Melşe Teknikası Bompani. Hanımlar ve cenablar, talk show'un aparıcısı Nurhane Güler. Hoş gördük hər birinizi, hürmətli televiziya tamaşaçıları, axşamınız xeyirləri açılsın, hürmətli auditoriyamızda əyləşənlər, hoş gəlmişsiniz hər biriniz, hürmətli qonaqlarımız, hər birinizi hoş gördük. Bugün mənim əzizlərim, noyabrın 25-i beynəlxalq aləmdə qadın zorakılığına yox deyək. Bax, bu mübarizənin günüdür. Beynəlxalq belə günlərə sözsüz ki, Azərbaycan da öz qatqısını verir, Azərbaycan da qatılır və bu missiyanı ümumilikdə bütün dövlətlərə, hökumətlərə tövsiyə etməkdə ki, bax, bugün tədbirlər keçirdiyin, bugün məhz qadın zorakılığına qarşı bir mübarizə üçün yox səsinizi hayqırdım. Bax, bunu BMT Baş Assambleyası 1999-cu ildə bütün dövlət və hökumətlərə verdi. Eləcə də Azərbaycan, bax, bu missiyaya qoşulub, biz də hər zaman qadın zorakılığına yox deyən ölkələr sırasındayıq. Çünki qadın nə qədər şiddət görərsə, qadın nə qədər zorakılığa məruz qalarsa, bir o qədər ailələr, bir o qədər uşaqlar və bütünlükdə cəmiyyət özü əziyyət çəkər. Biz ona görə hər zaman buna yox demişik. Hər zaman Azərbaycan xalqı anaları başının tacı edib, bacıları başının tacı edib, həyat yoldaşına sən mənim həyatımın yoldaşısan deyən dünyada yeganə xalq azərbaycanlılardır. Mən azərbaycanlılarımız üçün, Azərbaycanın gözəl nümunəvi ailələri üçün bir alqış istəyirəm sizdən. Və bizim sujetimiz var, izləyək sujetimizi. Ziddiyyətlər, qarşı durmalar, laqeydlik, qısqanclıq, bütün bunlar qadın zorakılığını törədən amillərdir. Unutmaq lazım deyil, qadın müqəddəsdir, qadın anadır. Özünü ailəyə fədakar edən qadın. Qadın zorakılığına hamılıqla son qoymağın vaxtı çoxdan çatmışdı. Qadın zorakılığına son. Təşəkkür edirəm sujetimizi bizim üçün hazırlayanlara. Biz də sizə qoşuluruq və qadın zorakılığına yox deyirik. Bugün də bizim studiyamızın qonaqları var, bir xanım qonağımız var, ötən verişdə də bizim proqramımızın qonağı idi. Günay xanım yenidən gəlib studiyamıza. Günay xanım, buyurun, gəlin. Əslində, Günay xanımın problemi, yəni qadın zorakılığıdır, bilmirəm, deyə bilərik, Əkbər müəllim, deyə bilmərik. Günay xanım şiddətə məruz qalmamışdı. Sadəcə olaraq Günay xanım keçmiş həyat yoldaşından öz övladlarını böyüdüb boya başa çatdırmaq üçün aliment tələb edirdi. Günay xanım, xoş gəlmişsiniz. Sizin hər birinizi salamlayaq. Sizin əhval ruhiyyəniz necədir? Necəsiz? Əkbər məm, necəsiz? Axşamınız xeyir olsun. Rana xanım, sizi və tamaşaçılarımızı, eyni zamanda bizi seyredən bütün televiziya tamaşaçılarından salamlayıram. Sizi bizdə bu verişə uğurlar diləyirəm. Sadəcə olaraq bugünləri mövzu elə bir mövzudur üçün bəşəriyyəti və belə deyək ki, dünya aləmini və insanları düşündürən bir mövzudur. Biz də bu qadın və az cinsli xalqın insanlara, xanımlara zərif nümunələrə, belə deyək ki, analara, bacılara qarşı olan bu zorakılığı biz də pis deyirik. Sadəcə olaraq zaman-zaman bunlarla rastlaşır, əfsər olsun. Amma buna baxmayaraq, yenə də Azərbaycan cəmiyyətində, Azərbaycan siyasi arenəsində, istəyir hərbi və digər sahələrdə qadınlarımız fəaliyyət göstərir. Sizi, bizi biz onları seyr edirik və həmən xanımları alqışlayırıq və uğurlar diləyirik. Təşəkkür edirəm. Günay xanım, necəsiz? Çox yaxşı. Yaxşısı, səhətiniz necədir?
Yaxşı deyil. Yaxşı deyilsiniz. Günay xanımın yadınızdadırsa, səhhəti ilə bağlı problemini bizə demişdi. Günay xanım hepatit C. Hepatit C virusuna yoluxmuş xəstədir. Allahdan sizə şəfa diləyirəm. Çox sağ olun. Balalar necədir? Yaxşıdırlar, çox şükür. Aliment məsələmiz nə yerdədir? Əkbər müəllim müraciət edir. Çox sağ olsun. Köməkli elədi məhkəməyə qədər. Aha. Bilirsiniz, Nurhan xanım, mən ilk öncə xanım mənə xahiş elədi ki, nikahın pozulmasını da burada verək. Mən o məsələn əleyhinə oldum. Nikah pozulmuyor? Xeyr, nikah qalsın qüvvədə. Zəhmət çəksin həmən bəy. Aha. Öz dövlətinin qanunlarına uyğun olaraq, əgər bacarırsa, birisi nikahı pozulsun. Aha. Çünki o Türkiyə və digər dövlətin qanun vericiliyində nikahın pozulmasından bağlı digər nüanslar var. Aha. Azərbaycanda daha hasan və çevik variantdır. Mən ona görə xanıma xahiş edirəm ki, nikahın pozulmasını sağlayaq. Sadəcə olaraq alimentin tələbini qoyaq. İnşallah da Allah qoysa bu yaxınlarda biz dünənlər biz Abşeron rayon məhkəməsinə müraciət etmişik. Nikahın inşaat etəm. Alimentin tələbinə dair ərizəmiz hal-hazırda icraatdadır. Müəyyən vaxt civarında, yəni aliment tələbinə dair qanunvericilikdə bir ay müddət nəzərdə tutulmuşdur. Olacaq. İnşallah alacaq və ondan sonra da qətnamənin icrası ilə bağlı Mülki Prosedur Məcəllədə norma var. Onu biz Türkiyə icrası göndərəcəyik. Aydındır. Onda siz deyirsiniz, siz belə təklif eləmişsiniz ki, nikah pozulmasın. Mən hesab edirəm ki, bəli. Nikah pozulmasın. Nikah pozulmasın. Nikah pozulmasın. Aliment alınsın, nikah pozulmasın. Sizin keçmiş həyat yoldaşınızın adı nə idi? Poyraz Kaymaz. Poyraz Kaymaz. Ərəb. Ərəb mənşəli idi, hal-hazırda Türkiyədədir. Amma Günay xanım, siz bizim proqramımıza qonaq gəldikdən sonra adıdır Poyraz, düzdürmü? Bəli. Poyraz bəy bizlə əlaqə saxladı, amma belə deyim də, sizin haqqınızda heç də xoşa gələn şeylər söyləmədi. Ola bilər. Ola bilər? Amma yalan. Yalandır? Böhtandır, bəli. Böhtandır. Nə bilirsiniz ki, o nə deyib, deyirsiniz böhtandır? Çünki mənə həmişə təhdid mesajlar yazırdı. Nə yazır? Nə bilim. Üzürsün, mən daha bir dənə məlumat aldım ki, güya o ittiham edir ki, xanımla bizim söhbətimiz, güya uşağın birində problem var, atası bu deyil. Aha, belə bir DNT testi. İstəyir? İstəyir. Nə səbəb ola bilər ki, o ata DNT testi istəsiniz? Siz deyir ona nə səbəb vermişsiniz, nə ipucu vermişsiniz ki, hər ata düz deyilmi? DNT testi istəməz. Nurhan xanım, düz deyilsin, bu dəqiqə hal-hazırda mənim icraatımda iki iş var. Azərbaycanlılardır, tərəflər Azərbaycanlı. İkisi də bir nə qədər rayon məhkəməsi icraatındadır. İkisi Abşeron rayon məhkəməsi icraatındadır. Atalı faktın müəyyən edilməsi ilə bağlı. Biri bioloji anatomiya qan analizlərinə göndərib, biri genetik ekspresiyaya göndərilir. Azərbaycanda da var. Deməli, kişi nədənsə şübhələnir ki, göndərir. Yox, qadın da kişidir, ikisi şübhələnir bir-birindən, bəli. Deməli, nəsə, deyirəm ki, indi Günay xanım o şübhəni, o ipucunu necə oldu siz o Poyraz bəyə verdiniz ki, o oradan zəng eləyib bizə? Poyraz demədi, onun saxladığı qadın mənə mesaj yazdı. Ki, o qız Poyrazın deyil, get DNT test. Poyrazın fikri döyüldü. İlk öncə Poyraz bəylə indiki münasibət quran xanımın fikirlərdir. İlk öncə buna mesaj yazmışdı. Mənim məlumatım vardı ondan. Bəli, o gəzdiyi qadın dedi ki, get. Gəzdiyi qadın. Çox maraqlıdır ki, bizə müraciət eləyənlər maraqlı nədir? Deməli, bu ayrılıq məsələsi olanda, boşanma məsələsi olanda, bəy zəng edir ki, xanımın dostu var, filan, filan, filan. Belə-belə. Xanım da deyir ki, o ifadədən çox mənim acığım gəlir, ərimin saxladığı qadın. Çox pis səslənən bir ifadədir. Nəysə, bu ifadələri biz telefon zənglərindən çox eşidirik. İndi deyin, görürüm, sizin dostunuz varmı? Xeyr. Yoxdur? Yox, sadəcə olaraq, bura Efra gələn Musa bəy vardı. Aha. Onun yəni sayəsində mən bura köməli elədi, yəni hər şeyin... Xəstəliyin barəsində o dedi, Nurhanə xanımın verilişinə çıxardaram səni, dərdini danışarsa. Yəni, o sadəcə olaraq Musanın adını çəkdi mənə. Nədir sizinlə Musanı bağlayan? Əziz tamaşaçılarımız yadınızdadır, sizin yadınızdadır mı Musa bəy vardı burada, Günay xanım yanında eləşmişdir. Hardan tanıyırdınız Musa bəyi? Musa bəyi elə bil ki, Facebookdan. O mənə demişdi ki, Əkbər müəllim var. Sənin işlə baxar dedi. Yəni, bu dərəcədə Facebookda siz tanımadığınız biri ilə başlayırsınız, öz daxili dünyanızı açırsınız, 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 hətta söhbət gedir ki, mənim işimi bu dəqiqə hansı vəkil həll edir. Özü də siz evli xanımsınız, düzdür? Mən bir şey əlavə edeyim.
Musa bəy... Yəni boşanmayıb da evli xanımdır, düzdürmü? Bəli, yəni bəyin, əgər bəy dinləsə, bəyin buna qarşı ittihamların ətrafında fikrim olsa parmaq olar. Amma sadəcə mən bir şey vurğulamaq istəyirəm. Musa bəy digər qardaş kanalların birində olmuşdu və xanımın da orada vəkil axtarışına çıxmışdı və hüquqşünas axtarışına çıxmışdı. Bundan yüksək mərbədə pul tələb olunmuşdu ki, bunu eləyə bilərik. Mən bunlarla görüşdüm, dedim xanım, mən belə şeydən, mən əvvəzsiz olaraq, mən sizə kömək eləyərəm, deyək ki, o iki körpənin balasına, o uşaqların xatirə mən kömək eləyərəm. Mən görüşdüm, sənətlərini qəbul elədim, şükür Allah ki, burada aydın, hər şey göz qabağındadır. Yox, bilirsiniz nədir məsələ? Bax, sizin keçmiş həyat yoldaşınız Musa bəy ilə bağlı bizə çox məlumatlar verir. Verə bilər. Çünki o bu dəqiqə o elədiyi hərəkətləri... Bax, bizə hal-hazırda bir şəkil var. O şəkili verin zəhmət olmasa. Bax, bu Musa bəydir. Sizin övladınızdır, düzdür? Bəli. Yəni, ikinar etməyəm ki. Çünki... Gecə vaxtıdır, düzdür? Gecədir. Bəli. Düzdür? Dəniz kənarıdır, düzdür? Tək deyildim, anam da yanımda idi. Tanımadığım bir adamdır. Evli qadınsan, düzdür? O günü mən Əkbər müəllimlə görüşmüşdüm. Sənin uşağın Musa ilə bir yerdə nə gəzir? O günləri Əkbər müəllimlə gətirmişdi. Yəni, necə deyim, Əkbər müəllimlə görüşümüz oldu. Anam da gəlmişdi. Musa məndən xahiş edir ki, belə bir xanım var, əri türkdür. Əri buna yaxındır. Əri bundan xahiş edir ki, bu xanıma kömək olsun. Belə mən belə başa düşdüm, nəsə? Musa məndən xahiş edir. 2-3 dəfə zəng açdım. Mən Sumqayıta getmək lazımdır. Mən getdim Sumqayıta, xanımla görüşdük. Sonra mən Musanı orada qoydum. Mənim başqa məhkəməm vardı. Bəli, məhkəməm vardı. Mən prosesə getdim. Yəni xanımla görüşdüm. Mən bundan xahiş edirəm ki, mən lazım olan sənədləri mənə çatdırın. Başa düşürəm. Bilirsiniz məsələ necədir? Bax, biz xanımı dəvət eləyirik bura. Xanımın işləri ilə bağlı siz hüquqşünasa müraciət eləyirik ki, xanımın işlərinə baxsın. Qarşı tərəf bizim qarşımıza elə faktlar qoyur ki, biz susuruq. Qarşı tərəf gecə vaxtı sizin uşağınızla Musa bəyin burada sizin yanınızda əyləşmişdi. Bizə haqlı olaraq auditoriyada əyləşənlər zəng edib bizə adam deyir ki, mənim deyir xanımımı, biz deyir hələ boşanmamışıq ki, mənim həyat yoldaşımdır. Biz hələ boşanmamışıq, o qadına olan şişliyini mənə göndərdi, dedi, mən onunla niqə, bəs onları niyə demirsiniz? Günay xanım, onu da bu dəqiqə deyəcəm. Günay xanım, onlar mən bu xanıma bəzi suallarım var. O da bizə sual verir ki, deyir siz Musa ilə onu yan yanaşı əyləşdirmişsiniz. Mən deyir, burada sinir krizi keçirdim, deyir, mənim övladımla baxın, deyir, şəkilə, gecə vaxtıdır, dəniz kənarıdır. Görün, nə qədər, o şəkili bir də verin. Fakt bu, görün, nə qədər bir belə dostluq, yaxınlıq. Nə gəzir sizin övladınız onun yanında, gecə vaxtı? Dediyiniz, yəni, o adam, yəni... Buyurun, sizin hər birinizdə mikrofon var, danışa bilərsiniz. Bəli, qardaşım. Atanız var. Xeyr, yoxdur. Qardaşınız varmı? Necə yaşı var? 29. 29 yaşında qardaşı olan xanım niyə Musa bəy kimi insanların oturub durmalıdır? Niyə ona dost deməlidir? Sizə hansı haq verilir? Siz bu gün mən başa düşürəm ki, siz Azərbaycan xanımsa. Xanım özünü üzr istəyirəm, mənim sözümü kəsmək yekunlaşdırım. Siz Azərbaycan xanımsınız. Başa düşürəm. Bir dəqiqə. Xanımımsınız. Xeyr, sözümü kəsməyin. Mən bitirim, sonra deyərsiniz. Siz burdan Türkiyədə yaşayan ərəb vətəndaşına ittiham edirsiniz ki, onun birlikdə yaşadığı xanım mənə mesajlar çəkir. Bəli. Belə deyək, düzdür, mən heç bir zaman sözümü kəsməyin. Heç bir zaman mən düzdür, qadın olaraq istər kişi, istər xanım xəyanətini bağışlanılması tərəfində olan xanım deyiləm. Mənim üçün bağışlanılan deyiləm bir şey yoxdur xəyanətdə. Siz, üzr istəyirəm, sözümü kəsməyin. Siz o insanı ittiham eləyirsiniz ki, onun birlikdə olduğu qadın mənə mesaj yazır. Amma siz bugünkü gündə, düzdür, övladınız var, aliment tələb eləyirsiniz, haqqınızdır. Çünki övladınızın valideynindən haqqınızdır. Çünki o sizin yoldaşınız olubdur. Amma siz bugün sizin qardaşınız olala, sizin yaxınlarınız olala, hansısa bir Facebook dostunuzla efirə çıxmışsınız və burada gizlədirsiniz, tanımıram. Uşağınız gecə vaxtı onunlardır. Niyə bunları bildirmişsiniz? Amma bilirdi. Yəni bizdə çəkiliş olanda... Ay sənə qurban olun. Musa bəy burada əyləşəndə mənə deyəydiniz ki, Nuranə xanım, biz ikimiz bir-birimizi tanıyırıq ha. Mən sizə başqa-başqa qonaqlar üçün bura gəlmək. Nuranə xanım, onlar bir dəqiqə olar. Musa bəyin sayəsində gəldi. Qonşu kanalda bunlar hansı tarixdə olmuşdular?
hatırlamıram. 2 ay olar, 1 ay yarım belə təqdim. 1 ay yarım. Şəkil o şəkil yayda çəkilib. 1 ay yarım bundan qabaq payız ayı idi. Bu bir, ikincisi. Biz həqiqətən ora gedəndə hava biraz xoşuydu, yəni isti idi. Mən çox xahiş edirəm ki, belə bir xanım var. Əkbər müəllim də o günə gəlmişdi. Bir qayta anam da var idi yanımızda. Həm bir dəqiqə dayanın. Mən bilirsiniz necədir? Əkbər müəllim. İmin bu ümumiyyətlə bu işin araşdırmasına mən məşğul olmuşam. Demək burada nə var? Musanın mesajını oxumuşam. Bizim işçimizə yazdığı mesaj ki, bizə kömək eləyin. Mən özüm oxumuşam o mesajı. Bizə kömək eləyin. Xanım üçün köməklik eləyin. Ona kömək olsun yəni müraciət formasında xəstəliklə bağlı. Bəli. Bizim işçi ona müraciət sual verir ki, nə ilə bağlı? Yoldaşınla barışsın. Deyir, yox. Barışmasın. Biz birləşəcəyik. Nə soruşun bir dənə? Musanın yoldaşının Nuranə xanımın döydüyü xanım sizsiz də? Yox, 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 yox. O deyil. Onda deməli Musanın həyatında 3-cü xanım var. Reklamlardan sonra bir yerdə olacaq. Reklamlardan sonra talk show-umuz davam edəcək. Reklamlar.